Bugün Volkswagen Jetta incələməsi çəkəcəyik. Bu maşın haqqında ətraflı məlumatı videoda göstərəcəyik. Hazırsınızsa video. Kapot altında 1.6 litrlik 4 silindrli mühərrikimiz yatır. Bu mühərrikimiz bizə 102 at gücü verir və 145 də tork verir. Mayelərimiz burada yerləşir. Burada akkumulyatorumuz yerləşir. Burada hava filtrimiz də burada yerləşir. Kapot altından bu qədər. Ön tərəfdə 2 lupalı halojen faralarımız mövcuddur. Burada isə full LED stoplarımız bizi qarşılayır. Maşınımızın təkər ölçülərinə keçsək, 205-55 Euro 16, yəni ki 16-lıq təkər disklərimiz üstündə mövcuddur. Volkswagen öz zavoddan gələn diskləridir. Gələk bagaj hissəsinə. Burada da bizim 526 litr həcmində bagajımız var. Olduqca genişdir. Keçək içəri hissəyə. Maşınımızda mexaniki sürətlər göstəricimiz var. Burada multimedia sistemimiz, 2 zonalı kondisionerimiz mövcuddur. Bu maşının yüzə yandırdığı yanacaq. Hardasa trasta 6-7, şəhərçi də 8-9 litr təşkil edir. Maşınımızın 0-dan 100-ə sürətlənməsi 12 saniyədir. Sadə motor olduğuna görə yəni biraz çoxdur. Sonra gəlsək, burada bizim yuxarıda panoramik lükumuz var. Belə də bir alətlər panelimiz mövcuddur. Burada sport rejimə, mexaniki rejimə biz ata bilirik. Sürətlər göstəricisinin işığı, sağdakı isə qabaq işıqların ayarıdır. Burada da 3 səviyyəli işıq idarə etməsi mövcuddur. Keçək maşınımızın mühərrik hissəsinə. Mühərrik hissəsimiz də belə idi. Burada 91-95 Almanca yazılar yazılır. Çünki Nemkadı, yəni ki, Almanya bazarı üçün istehsal olmuş modelidir. 55 litr yanacaq çənimiz mövcuddur və 92 ilə də rahat işləyir. Bu videomuzun da sonuna gəldik. Ümid edirəm ki, videonu bəyəndiniz. Abunə olub şərh yazmağı unutmayın. Sağ olun, salamat qalın.